Hər vaxtınız xeyir olsun. Mən bugün kiçik bir dostuma hazırladığım belə bir gözəl tortun hazırlanmasını sizlərlə bölüşmək istəyirəm. İnanıram ki, xanımlarımız bu videodan da yararlanacaqlar və dəstəklərini əsirgəməyəcəklər. Mən tortu axşamdan yığmışam, tort özünü tutub. İndi isə tortun qanaşını çəkib soyuducuya yerləşdirirəm. Qanaş biraz bərkilikdən sonra tortu soyuducudan çıxardıb, üz qat kremini çəkirəm. Tortun üz qat kremi qaymaqlı kremdir. Tort 16 diametr olan formada hazırlamışam. Hündürlüyü 12 cm'dir. Və bu qayda ilə tortun hər tərəfinə krem çəkib, sonra isə şpatellə hamarlayıram. Sonra isə belə bir daraqla tortun kənarlarına yaraşıq verirəm. Tortu soyuducuya yerləşdirirəm. Sonra isə tortun dekorlarını hazırlayıram. Ağ rayda şəkər xəmirini 3-4 cm qalınlığında yayıram. Sonra isə vafli kağızının hazırladığım şəkili xəmirin üzərinə yerləşdirirəm. Artıq şəkər xəmirini kəsib çıxardıram. Tortun üzərinə yerləşdirdiyim şəkilin adı milyonçu oğlandır. Səliqə ilə kəsib çıxardıram. Şəkilə toxunmamaq şərti ilə. Sonra isə şəkili bir kənara qoyuram ki, biraz qurusun. İndi isə tortun üzərinə yerləşdirdiyim dolları da eyni qayda ilə şəkər xəmirinin üzərinə yapışdırıb və artıq şəkər xəmirini kəsib çıxardıram. Tortun üzərinə yazı yazmaq üçün bizə biraz boz rəydə şəkər xəmiri lazımdır. Onun üçün qara kraskadan biraz ağ şəkər xəmirinin üzərinə əlavə etdim. Belə bir gözəl rəng alındı. İndi isə yazılarımızı yazıram. Budur, bütün dekorlar hazırdır. Tortun kənarlarına yazımızı yazdım. Bu da bütün yazıları yazıb yapışdırdıqdan sonra tortun üzərinə şəkil yapışdırıram. Dollar isə tortun üzərinə bu qayda ilə qoyuram. Yüz qram şokoladı su hamamında əritdim. Sonra isə üzərinə 3-4 xörək qaşığı qaymaq əlavə etdib qarışdırdım. Bu qayda ilə tortun kənarlarına vururam ki, belə bir damcılar alınsın. Tortumuz daha gözəl görsənsin.
Mən qərar almışam ki, tortun üzərini meyvə ilə bəzəyim. Meyvə deyəndə çiyələklə və xırda şokoladlarla. Şokoladı qaynar-qaynar tortun üzərinə əlavə etmək olmaz. Onda krem əridəcək. Görkəmini itirəcək tort. Budur, belə bir gözəl tort alındı. İnanıram ki, siz də hazırlasanız, siz də alınacaq. Tortun üst hissəsi boş olduğu üçün 3-4 çiyələyi şokolata batırıb və tortun orta hissəsinə yerləşdirirəm ki, tortumuz daha gözəl görsənsin. Torta baxdım, neyse bir boşluk hiss etdim. Əlbəttə milyonçu oğlanın yanında biraz da qızıl rəng olsa daha gözəl görsünlər. Onun üçün də biraz qızıl rəngdə kandürinlə oğlanın arxa hissəsinə və ön hissəsinə biraz ton verirəm ki, daha gözəl görsənsin. İnanıram ki, balamız da bu tortu çox bəyənəcək. Budur, nəticə göz qabağındadır. Əgər videomu bəyəndinizsə, fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız, çox məmnun olaram. Allaha əmanət olun. Yeni videolarda görüşənə qədər. Hələlik.